Yengərik tümənin İmtis köçə Əfsana toyxanası. Şunu doğrusundakı cay. Əssalamu aleyküm, hürmətli yurttaşlar, hürmətli abunaçılar. Yengərik 24-nü abunaçıları. Bugün xuda xalasa sizlere azam bilən çay teyinə cay reklama göstərəcəkmiz. Yengərik tümənin sentrində, mərkəzində xalq dili bilən aytırılanda İmtis köçədə baytaladı. İmtis köçədə Əfsana toyxanasının doğrusundakı cay satıladı dostlar. Birini kvadrat metrinə gələdə olmasaq 200 kvadrat, yəni 2 sotik. Yəni şu göyk fon bərilgən cayın özü. Bundan taşqarı qızıl çızıqa giritilgən. Yəni şu eşkindəki atızı. Birini dükkan etsinizlərin buladı. Yengil tipdəki. Xulas özəris planlaşdırasla. Nauklanman desənizlər. Bunda imtiz. Tex, moyke, şuların doğrusu. Cayın özü 200 kvadrat, biri koşumça, birim kızıl çızıqa girtilgən. Dostlar, gələslə, görəslə, şipir boğmağan, şipir yox. Bir an tərəf şipir boğan, yatıq şipir, bir an tərəf şipir boğmağan. Yarım şipir, yarım şipir boğmağan. Yine göy fon bərilgən. Plastik eşikler koyulan. Bir de Yengərik tümənin mərkəzində qaz, svetdən heç qanday mamma yox. İnternet, qaz, svet, polnisi gəlb tutdu. Hüccətində mamması yox. Turar cay, polni yaşaşlarınız, faydalanışlarınız mümkün. Hazır içki tərəflərindən girib görsətəmiz, iyi pılınam, aytıb ötəmiz. Yine cayımızın içki görünüşü, cayını görüyən bosazda azqına təmir tələb, yine patolog. Şöyle patologların zötesli üzeriyiz. Samqlan atapleniya düşdürdü. Atapleniyası var. Girişten çap kullanan birinci xana. Bir bani. Bani həmşi zöt çişerek. Birini indi dalan demiz mi? Dalan bir. Bir həmşi bizden patolog etiliyen patologun üzeriyiz klasla. Azqına cayın özü təmir tələb. Lekin bir tərəfi Yengərik tümənini sentrində, yəni mərkəzində fəsimiz pol buğa bir an tərəflərimizdə bir xana süvet yox ekən. Şunun üçün qaranqıraq buladı. İki xana. Bu üç xana dostlar. Üç xana, ondan taşqarı bir an tərəfindən yenə bir xanası bu dostlar. Beymanal telif vuruşlarınız mümkün. Gəlişdirib. Bərərlə xuda xalasa. 165 milyon puluna gələ don bolsaq. Telif vursanızla onları marcallaşdırıb bərərlə xuda xalasa. Yenə berən bir xana. Yenə atapleyən açıqqanımız ki ötüdürdü. Az qınalı ki remontlu işləri bu. Polun işörü boyu kəkə. Berən bez əkə. Şöyləndən taxla bərisi gerək. Aynaları akfada. Aytıb ötkənimizdir yine. Bir de eldinde mes taba dedik. Bu mesanı şu planlaşdırıb dükkan yengil tipi izdekiler şu dükkanla faydalanıb oturarak. Ya bu masal ondan o moyke var. Moyke sezdirən buladı birini yine. Xulas Əfsana toyxanasının doğrusu yanında yine. Əfsana toyxanası işi yine. Şunun doğrusunda. 200 kvadrat telifurasla 165 milyon hüccətində mamması yox. Yağdaylaşdırıb, gəlişdirib, bərərləq yerəm qaytıb. Dostlar, azqına özləriniz remont tərəfləmə. Bunu tuvaleti nədə? İçində olan tuvaleti. Tuvalet bağlandı bu ki. Nə, köçədədir bunu ki? Köçədən sənə atıldılar ki. Tuvaleti işi əldinlədi. İndi iç anda boladı tuvaleti. Bir an tərəfə özləriniz ötürək öləsdə. Xulas, şunun işarətləri var. Taz ötürüldü bu. Tapleniya taz axı bu. Nə üçün bu iki turba gitcə? Bu köləli niyə mi arqısı? Allah köləli niyə arqısı? Evet, şunlarla. Hüccətində olması yok axı? Yok, yok. Barter var mı? Var, maşin saçın uzan mı? Barteran var ekən dostlar. İkiləmçi, baxın gözlə. Xullas sizdə neçə tölavını xaqlağan üslubda xaqlasanız da şu üslubda qılıb bərədilər. Barter, ikiləmçi, yetməyəndən durub bərlədə axı. Yetməyən pullarınıza durub bərlədi.
Dostlar, 165 milyon geliştirildi. 200 kvadrat, elden de zayıba, kızılsızlığa girtilgen. Üstünü yarım şipir boğan eken, yarım şipir boğman axı. Yarım şipir boğmağan dostlar. Xulas, şaraitla yaxşı. Şaraitla yaxşı deyənim səbəbi, qazı, sveti, internet, su, gəl türk tüpolunu istəyir. Üzüksiz wifi'ların bağ dostlar. Bir tane şu. Remotda, özəliniz remotlu klasla girəsizlədən hastası ki Xulas Yengər Tövənin mərkəzində arzan cay sonra bir gəllə üçün video rolikimiz buladı. Videonu şu gərəkli insanlara taşaqqıyasla dəmiqdən. Sən məyiz raxma, sağ olun, salamət olun. Pəstə telefon nömer, bir malal önəyə gəsiblən özəliniz yəpləşikləriniz mümkün. Heç qandayı ortada alıb satar vasitəçi yox dostlar. Həm məyiz raxma, sağ olun, salamət olun.